Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının İnformasiya və Media üzrə Məsul Nazirlərinin və Yüksək Vəzifəli Rəsmilərinin Bakıda 3-cü toplantısı keçirilib. Türk ölkələrində baş verən hadisələr barədə yerli və beynəlxalq səviyyədə məlumatlandırmanın artırılması üçün birgə fəaliyyətin gücləndirilməsi, informasiya və media sahəsində fəaliyyət planı, Türk Dilli Dövlətlərin tarix və mədəniyyətinə aid bədii və sənədli filmlərin çəkilişi və digər məsələlər müzakirə olunub. İclasda Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev, Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin sədri Fahrettin Altun, Türk Şurasının baş katibi Bağdat Amreyev, eləcə də Qırğızıstan, Özbəkistan, Qazaxıstan və Macaristanlı nazirlər iştirak ediblər. Azərbaycanın 44 günlük müharibədəki qalibiyyətini bütün Türk dünyasının zəfəri adlandıran Hikmət Hacıyev, Qarabağda maddi və mədəni abidələrimizin ermənilər tərəfindən dağıldığını deyib. Türk dünyasını bu həqiqətlərin daha geniş ictimaiyyətə çatdırılması üçün birgə çalışmağa çağırıb. Türk Şurasının baş katibi Bağdat Amreyev də hesab edir ki, Türk dilli ölkələrin mediaları arasındakı əlaqələrin inkişaf etdirilməsi prioritetlərdən biridir və bu məqsədlə yol xəritəsi hazırlanır. Amreyev onu da bəyan edib ki, Türk dövlətləri işğaldan azad edilmiş ərazilərin bərpası və yenidən qurulmasında Azərbaycanın yanında olacaq və əlindən gələn dəstəyi göstərəcək. Qeyd edək ki, Bakıda toplantılarını yekunlaşdıran Türk dilli ölkələrin nümayəndə heyətləri sabah Ağdam və Gəncəyə səfər edəcəklər.